Demek datalar ne olduğunu gördü, datalarımıza baktı, returnleri gördü. İndi gəlin historical simulation'a bu datanın value hepsini hesaplamaya çalışaq. Historical simulation nədir? Historical simulation sadəcə datanın percentilini tapırdı, düzdür. Tapırdı ki, bizim percentilimiz birinci, beşinci percentilimiz nədir? Və bunlar onda biz value hepsini müəyyən edəmiş sayılır, düzdür. Bir yanda da tricky məqam nədən ibarətdir? Əgər sizdə data, özür istəyirəm, əgər sizdə valuta növbəyi, və ya da position növbəyi, positionınız müsbət olsa, bu zaman siz datanın 95% var tapmaq üçün 5-ci persentil istifadə edəməlisiniz. Yox, əgər sizin datanız üzr istəyirəm, positionınız mənfi olsa, siz məzəmmənin qalxmasından itirirsiniz. Düzdür? Yəni, return'un müsbət olmasından itirirsiniz əslində. Ona görə siz 95-ci persentilə baxmalısınız. Elə bil ki, 95% solda, 5% quyruğda saxlamalısınız. Əsas məsələ, əsas tricky məqam bundan ibarət. Historical simulation-la bunu eləməyə çalışsaq, yəni percentile. Bizim nəzərə alsaq ki, bizim bankların əksəriyyətinin belə deyək, valyuta mövqeyi qısa açıq mövqeyidir. Elə birincidə daha çox, ikincidə də qısa olanlar var. Belə deyək. Bu da deməkdir ki, ikincidə İkincidə biraz spekulyasiyadır. Amma deyək ki, birincidə əsasən deyək ki, biz valyuta məzəmməsinin qalxmasından itirirdik. Əksər banklar itirir. Demək, yəni bunu təyin eləməyə çalışıram. Mən götürürəm o baxımdan. Hesab edirəm ki, bizdə açıq mövqe var. Daha doğrusu qısa açıq mövqe var. Short position var. Bu deməkdir ki, məzəmmənin qalxmasından mən itirəcəm. Ona görə mən percentile-ı 95% percentile kimi təyin edirəm. Götürürəm bunun hamısını daxil edirəm bura. Bu formada. Percentile bu və nöqtə vericiyi yazıram 0.95. 95% percentile. 95% ibarət almağa çalışıram. Bu məndə görünür 0.2% yaxın verirəm. Demək, bir gün ərzində ilki verin, USD-də verinlər baş verir. Bir gün ərzində USD-nin 99% ehtimalla itirə biləcəyi məbləğ 0.2%. Gəlin hətta belə eləyək. Bunu mən bürcüm atım yuxarı. Bu yazaq short. Bu yazaq long position. Bunu götürüb bura kopyalasam. Sadəcə bunu 0.05-ə çevirsəm mən artıq bu bir rəqəm tutacaq. Fikir verirsinizsə təxmini simmetrik bir rəqəm almışıq. Görürsünüz, 0, bu tərəfədə 0.2% göstərir bu tərəfədə. Düz mən bunun qarşısına gələk mənfi yazıydım ki, bunu kimi görək. Amma maliyyət ifadə heç nə dəyişmir. Hər ikisi təxminən 0.2% bizə itki verə bilir bir gün ərzində. 95% etmək. Sağ olun. Bunun 99% nə eləsək nə baş verir? Şey götürür, bunu açar bura. Açar bura. Dəyişik edəsən 99. Görə nə baş verir? 99%-dən bu artıq 1% qalır. Bir gün ərzində varımız 1%. İndi bunu götürür, baxsaq. Burada bizdə 0.5% göstərir. Fikir verirsinizsə, datanın yuxarıya doğru meyli daha çox, nəinki aşağıya doğru. Yəni, yuxarı teyirdə daha çox problemlər var, nəinki aşağı teyirdə. Aşağı düşmək də yuxarı qalxmaq olaraq. Son bir ildə aşağı düşmək kimi bir problemimiz yoxdur. Daha çox yuxarı qalxmaq problemimiz var. Bizim value riskimiz historical simulation-dan formada göstərilə bilər. Nəinki şeyi götürüb bizim Euro-da tətbiq edə bilərəm, görək nə başlayır. Görək orada vəziyyət necədir. Euro-da bizdə F-lə ifadə olmaq düzdür. F. Demək, Euro 95% var, 1.1%-dir. Nisbətən görürsünüz ki, yüksəkdir.
En şey götür. Taşlar alsan. Long position'da da tahminen 1 faiz, 1 tam da 1 faize yakın. Şöyle 99 faiz verir bize. Görürse kifayet kadar yükselerek bugüne kadar. Bunu da koklayalım. Okay. 1.7 faiz. Benim yine burada nezenden daha çok yukarı bakması müşahid olur. Right tail reservationlar problemler var ki. İndi fikir verirsiniz sizə bizdə orada 28% ilə 38-39% orada returnlər müşahidə olunur. Amma bizim rəqəmlərimiz historical simulation ataqımız var rəqəmləri kiçik rəqəmlərdə 2%, 3% və s. bizim. Yəni, bu bizə o qədər çox informasiya verir. Nisbətən az informasiya vermiş sayılır. İstədiyimiz informasiyanı verməmiş sayılır. Başka biz necə edelim? Hansı formalı təyin edelim ki bizim real itkimiz, real itki potensialımız nədir? Daha çox nəyə baxmamız lazımdır? Daha çox nəyə nəzarət eləməmiz lazımdır? Okay. Bunu belə edə bilərik. Birincisi, əslində belə bir şey edə bilərik. Birincisi, biz bu historical simulation'a alalım, yanaşmamızı düzdür. Biz indi bunu başqa yolla da edə bilərik. Elmayanların qarşısına və s. hansısa bir başqa növbətdən hesablaya bilərik. Variant hesablamaqla hesablaya bilərik. Amma bunu qoyuram da, mənə bu, o qədər bu rəqəmlərini deyil. Yəni, bunu eləmək, texniki olaraq eləmək çətin bir şey deyil. Yəni, ona baxmışıq, lambdanın yerinə qoyub və lambda verib parametri hesablaya bilərsiniz. Görürsünüz ki, parametrimiz nəyə bərabərdir. Nəticə çıxacaq, hazır nəticə nə alacaqdır. Amma əsas məsələ mənə lazım olan expected short oldu. Və bizim bu worst case scenario var. Worst case scenario expected value. Bunu araştırır. Bunun için ben neyim ben? Datamızı götürüp kopyalayıram. Ve və götürürəm bizim datanı. Bunu sıralayıram. Expected shortfall mənim üçün nə olacaq? Mən deməli 95% ilə işləyək. Birinci bunun çərçivəsində daha 99% ilə özünüzü nə edə biləcəksiniz? Götürürəm, baxıram ki short position üçün, yəni yuxarı tərəf üçün də mənim 95% varım gözləyici nəyə bərabər? Bunu tapıram. 0.0199 belə bir rəqəm. Gəlirəm bu tərəfə. Müsbət 0.0199-u tanımağa çalışıram. Demək, 162.199. Gördünüz bu rəqəm. Onu bir
2 dənə rəqəm bizim sərhədimizdir. Var position eyni olmalıdır sıralayanlar. Percentage isə position təxminən eyni. Expect short hold. Bu sarıdan sonra yuxarıda nə qalırsa bunun expected value-ci, yəni average-i. Başqa sözlə bərabərdir average. Vardan sonraki itkiler. Vardan yani 95%'den sonra bir itkiler başladı. İtkiler başladı. O bilər de 95%'den artı bir ihtimal olan. 95%'den artı bir ihtimal olan. İtkiler ne? Bunu da average'ına baksak. Burada bu rəqəmi veririz ya, yəni 6%. Demək, əgər biz varı keçsək, var rəqəmini keçmiş olsaq, orta hesabdan 5% demiş olur, hər keçməmələr. Dollarda 5%, avroda da 6% demiş olur. Fikir verirsiniz, bu rəqəmlər özləri də əslində bizim o şey, o 8%, 39%-ü vermiş. Amma bu nədir? Bu average-dir. Biz 95% var qoymuşuqsa, biz 5% alanlarda bu varı keçmiş olacaq. 100 günün 5-ində bunu keçirik. Yani 95% var istifadə edirsə, 100 günün 5-ində biz ondan artıq ötürürük. O itkilərimiz var, o 5 günlər. O 5 günlərin average-i bizdə təxminən 5% gelir. Və ya avrola 6% gelir. Bu expected worst case senariyodur. Əslində biz tail-a düşənlərin expected shortfall expected worst case scenario için demək biz bundan başqa tail-a düşənlərin percentile-ı da tapa bilərik. Demək ki, varı tapdıq 1% kimi 5% kimi gəlində o 5%-in də 5%-ini tapaq, quyruğunu tapaq və yazıram buna yazıram percentile. Bir şey yoxdur, elə percentile of the tail, elədir. Percentile worst case scenario, okay? Bərabər, percentile yuxarı doğru gedirdiyini mən 95% edəcəm. Əslində bu nədir? Elə deyəcəm, bunların hansı halda baxmaq lazımdır. Siz buna daha çox şey kimi baxa bilərsiniz. Average göstərici kimi. Yəni, bir, hər dəfə keçsək, orta hesabdan 5-dir. Misal üçün, təsəvvür edin ki, bunların hər ikisinin varı eynidir. Düzdür, burada fərqlidir, bu 5 dəfə bundan artıdır. Yəni, 1% və 0,2% 5 yox, 5,5 dəfə artıdır. Amma hesab edin ki, bunların variant risk gainidir. Amma expected shortfall-ları fərqli alınır. Bu o deməkdir ki, expected shortfall-ı çox olan daha təhlükəlidir. Varları eyni olsa da, expected shortfall-ı çox olan daha təhlükəlidir. Bu bir məqam. Bu bir məqam bizə deyir ki, bu deyir ki, on average varı keçəndə nə qədər itirməyə gözləyir. Okay? Bu yaxşı statistik göstəricidir, mənim hallarda biz üçün. Yaxşı faydalı bir göstəricidir, istifadə edirik. Amma bu nədir bizim üçün? Bu bizə göstərir ki, bizim belə deyək, bu ekstrem ki, hadisələr baş verir. Lap ekstrem hadisələr. Bir ar varı keçən hadisələr, bir də var ekstremal hadisələr, lap ekstremal hadisələr. Amma o ekstremal hadisələrdən nə gözləməliyik? Təxminən nə qədər etki gözləməliyik? Bax, bu bizə bunu verir. Belə çıxır ki, trend çox olmalı. Biz bu percentile worst case scenario-da belə müəyyən edilməliyik. Əslində, biz expected shortfall-ı rezerv müəyyən edəsək, bu kifayətdir. Hansı rezerv müəyyən edəsək?
kapital var dedi. Mesela ekonomik kapital. İkisi şort olabilir ama kapital var. Aslında ekonomik kapital yaranılır, bəli etmiş gelir. Market portfolio sonra deyir ki, bundan da deyir ki, bu şeyden nəzər açılmıyor deyir. Aslında bəli etmiş gelir de yaradırlar. Ama expected deyəndə bəli etmişkin mənim qədər problemləri var, hansı var ki bu expected shortfall olan percentile versus kesimlərində məsələ bunlarla həll edilməyə çalışırlar. Ona görə məsləhət ki, misal üçün expected shortfall əsasən bir şey yaradasınız. Bəli, bəli ki, çox. Aslında bu real, belə deyim, bu bir günlük dövrdə biz mənim qədər böyük məbləğ etdirə bilərik. Böyük şey ola bilər, baş verə bilər. Amma uzun müddətli dövrdə bu məbləğlərin, bu itkilərin hansı formada təkrarlanması əsas rol oynayan faktor. Misal üçün, uzun müddətli dövrdə, uzun müddətli dövr üçün mən deyək ki, kapital yaratmaq istəyirəmsə, tam bir aylıq dövr üçün mən kapital yaratmaq istəyirəmsə, əvvəlcə bu 5%-i götürməklə mən onu ən yollara, yəni əbrim sevmə, ən yollara, mans deyə, nəyəsə çevirib istifadə edəsən, mənə düzgün nəticə verdi. Və bu percentile worst case scenario bir günün hadisəsini verə bilir mənə, bir gündən əbaş edirlər. Bu da bir gündür, expected hesablarımızda bir gündür. Amma mən bunu illiyə çevirib, illiyə əsasda istifadə edə bilirəm. Çünki bu əvvəlcədir. Ayrıqa çevirib, ayrıq əsasda istifadə edirəm. Amma bunu çevirmək mümkün deyil. Yəni bunu çevirsəz biraz absurd rəqəmlər alınacaq da, bu düzgün deyil. Ha, bunu çevirmək əslində normal bir haldır. Mən bunu götürüb, deyək ki, misal üçün, bərabərdir. Bu, olsun, SQRT, SQRT qərəsində istifadə edəsən. Deyək ki, 252 eləyək, 252 illiyə çevirmək istəsən. Bu, kifayət edə böyük rəqəm verir. Deyək biliriz ki. Və əlbəttə mən bunu aylığa çevirmək istəsəm, hesab edək ki, biz aylıq əsasda düşünürük də, formada baxırıq. Baxırıq 27% rəqəm verir. Yəni, bir ay ərzində 29 gün, mən çox verdim bunu, 30 gün yox. Ərzində 21 gün, 22 gün var. Bu da inkişaf edə bir rəqəmdir. 23% artıq biz burada kapitalına başa bilərik. Fazla şəhəmin 23% qədər rəzərməndir. Ekonomik kapital nəzərə tutmalıdır ki. Var vəzərdə bu? Bazı üçdə elə bir ki market üzərində olan şeyə görə market portfolio görə belə bir şey nəzərə tutuldu. Belə bir kapital yaranması məsələsi nəzərə tutuldu. Biz zaten müxtəlif yanaşmalar var. Vəliyyət risk qəfəsində olan hesablamağı nəzərə tutdular. Prinsipcə vəliyyət risk az rəqəm verilməyəcək. Bunu iddiyə çevirsəz ki, fərqləri böyük rəqəmlər edilmək. Yəni, bütün banklarda Hər bu tətbiq yaşanır. Biz hələ Basel 2-ni tətbiq edib qutaran. Yox ki, qaldı Basel 3 yəni. Basel 3 2018-dən yavaş-yavaş keçirlər mərhələ. Başlayıblar. Tam başlayıblar yoxsa hissə hissə başlayıblar. 2016-dan başlayıb 2020-də qutaran. Hə, 2018-də deyəsən compulsory olacaq, məcburi olacaq. Bazı 3-ə qoşulanlar üçün 2018-dən keçid kampansiyaydı, məzbiri. Səhər əlimizə belədir. O qədər səhər əlimizə, amma mən unutdum deyə 2018 yadında qalırdı. 2018-dən kim ki o bazı 3-ə qoşuldu, onlar üçün onu eləmək məcburi bir xarakter daşıyır. Okey? Bu belə. Expected shortfall-dan vəriyyət risklə bağlı məsələ bundan aparır. Qısaca bunu göstərim. Görs sənarənin kanalında en sadəcə informat nedir edirik. Biz sadəcə götürürük, şoklardan çıxışa edirik. Amma netin qiymət düşəndə trendi müşahidə edirik. Məsələn, birinci dalvadan sonra ikinci dalvanın expectation kimi götürürük. Orada nəzərə tutulurduq, orta 105 dollardan götürmüş deyər 50 dollar üzərində. Discount kimi götürmüşük ki, növbəti dəfə də 50 dollardan 20 dollara düşəcək. Bu halda bütün bir xərclərin azalmasına görə aşağı yuxarı 40-50 faiz arası biz bağlaşma, dollarla bağlaşmalar götürmüşük. Yəni, worst case scenario də konkret dolların qədər bağlaşacaq təqdirdə də görürük. Elə vermişik, sadəcə olaraq o birinci devalvasiyadan sonra zərər məbləği kimi göstərdiyimiz rəqəmlər bəzi hallarda böyük olduğunda ona görə ki, bunlar fazla
manipülasiya edirlər də mənim edəm. Manipülasiya edirlər. Çünki kokpit zəldəşmə